Bərdə rayonunun Lənbəran ərazisində fəaliyyət göstərən Kəlbəcər Suvarma Sistemləri İdarəsi Kəlbəcər rayonuna məxsus 1150 hektar ərazilərin su təchizatını təmin edir. Lənbəran ərazisində suvarılma üçün Yuxarı Qarabağ kanalından su götürülür. İdarənin balansında 25 kilometr suvarma kanalı, 14 kilometrə yaxın kollektor drenaj şəbəkəsi, 2 ədəd nasos stansiya, 10 kilometrə qədər boru xətti mövcuddur. İdarə hər il olduğu kimi bu ildə suvarma mövsümü bitdikdən sonra gücləndirilmiş iş rejiminə keçərək suvarma kanallarını texnikalar vasitəsilə lildən təmizləyir. Bundan başqa cari təmir işləri çərçivəsində 2 kilometr beton kanal təmir olunub və kanalın xidmət ərazisində su itkisinin qarşısı alınıb. Hazırda biz R4 bir kanalındayıq. Göründüyü kimi kanalın içərisi tam təmizlənmiş. İşçilər tərəfindən lazım olan yerlərdə beton üzlüklər hissə-hissə olsa da cari təmir işləri aparılmış. Mövsümə tam 100% demək olar ki, hazırdır. Su buraxma qabiliyyətinə görə tam hazırdır və qapı quraşdırılmışdı ki, bu ayrıcı qapıdır. Elə bil ki, suyun başqa səmtə keçirilməsi üçün istifadə olunur. İdarənin balansında olan kollektor drenaj şəbəkələrindən də dragline ekskavatorlar vasitəsilə lildən və kölkostan təmizləmə işləri aparılır. Görülən işlər nəticəsində şoranlaşmaya görə keyfiyyət aşağı düşən torpaq sahələri münbitləşir. Bundan başqa Bozdağ massivində yerləşən qismət 2017 nasos stansiyasında da cari təmir işləri yerinə yetirilib. 50 hektar əraziyə xidmət edən nasos stansiya tam saz vəziyyətə gətirilərək növbəti suvarma mövsümündə həmin sahələrin suvarılmasını təmin edəcək. Bütün ərazimizdə olan kollektor drenaj şəbəkələrinin hardasa 95% il ərzində təmizlənmişdi. Hər il mütabiqə olaraq bu işlər davam etdirilir. Bu işlərimiz Murovdağ qəsəbəsində isə əhaliyə xidmət edən 390 ailəyən təsərrüfat suyuna xidmət edən nasos stansiyadır ki, Göl Gəncə su xəttindən götürür mənbəyi Göl Gəncə su xəttidir. 3 dənə kəndi, hər birinin tutumu 60 ton, 180 ton su yığılaraq öz axını ilə yığılır. Qeyd edək ki, Kəlbəcər Suvarma Sistemləri İdarəsi Bərdə, Göygöl və Samux rayonlarında torpaq sahələrinə xidmət edir. İdarə 2021-ci ildə suvarma kanallarında 26 min kubmetr, kollektor drenaj şəbəkələrində isə 37 min kubmetr lildən təmizləmə işlərini həyata keçirib.